Gedək müəllim. Bax bu ərazi hansı ərazidir? Hal-hazırda biz Füzuli Şuşa yolunun çəkilişi üçün təmizlənən ərazidəyik. Bu ərazi minalanmış, ən çox minalanmış sahədir. Ərazidə artıq 200 min kvadrat metrdən çox bir ərazi artıq təmizlənibdir. Təmizlənmə nəticəsində 207 ədəd tank əleyhinə mina, 168 ədəd piyada əleyhinə mina və 5 ədəd partlamamış hərbi sursat aşkarlanıb zərərsizləşdirilmişdir. Hansı kəndin ərazisində zəfər ərazisində? Bu təmizlənən keçid ərazisi Alxanlı kəndi ilə Seydəmətli kəndinin ərazisində düşür. Yol nə qədər idi? Yolun uzunluğu, hazırda bizə göstəriş verilən, təmizləmə üçün göstəriş verilən yolun uzunluğu 34 km. 150 metr enində ərazi? 150 metr enində, bəli, təxminən keçid açılır. Çox sağ olun.